Alman soban iti, Almanya köklü bir it irqidir. Böyük atletik ve güclü olması ile yanaşı, düzgün yetiştirildiğinde bu iti aile, koruma yaxud iş iti kimi istifadə etmək mümkündür. Alman soban itilerinin müxtəlif rəngləri vardır. Əsasən qəhvə rəngi və qara əsl Alman soban iti kimi götürülsə də, nadir olarak tamamen qara, boz və ağ rəngdə olanlar da vardır. Əslində keçmişdə boz, qara və ağ rəngdə olanlara daha çox rast gəlinirdi. Qəhvə rəngi qara Alman soban iti laboratoriyada DNA-sı dəyişərək çoxaldılmışdır. Bu itlərin əsl versiyası Almanya'da boz rəngdədir. Alman soban itlərinin ideal boyları dişilərdə 57, erkəklərdə isə 62 cm-dir. 2 cm-ə qədər qısa və ya hündür olması normal qarşılanır. Ağırlıq dişilərdə 22-32, erkəklərdə 35-40 kg arasındadır. Alman soban itləri dünyada ən çox sevilən və ən çox seçilən it irqlərindəndir.